Video-muzu bəyənsəniz, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV, gör, gəz, tanı. Hər vaxtınız xeyir olsun, ə, əziz izləyicilər və tələbələrimiz. Bu gün insan psikasının ən mürəkkəb proseslərindən sayılan qavrayış haqqında sizinlə danışacağıq. Biz sizinlə qavrayışın psixoloji məzmununu, qavrayışın xüsusiyyətlərini, növlərini və qavrayışın sosial həssas halı olan, insanı insanın qavraması haqqında müzakirələr aparmaya çalışacaqsınız. Çox xahiş edirəm ki, bu şəkli diqqətlə baxasınız. Bu şəkildə bizim analizatorlarımız sıralanıb. Məlumumuzdur ki, Allah təala insana 5 analizator verib: görmə, eşitmə, dad bilmə, iyləmə və əzələ hissiyatı. Tutaq ki, bizə hər hansı bir cism tək təpulunun. Və biz o həmin cismin dərk etməyə çalışırıq. Bu təklikdə bu analizatorla hər biri bu cisim haqqında bizə nə verəcək? Tutaq ki, görmə analizatoru ilə biz yalnız ə, həmin cismin görünüşü haqqında məlumat ala bilərik. Əgər onun səsi varsa, eşitmə analizator bizə səsin eşitməyə kömək olacaq. Əgər onun dadını ə, bilmək zərurəti yaranacaqsa, bu halda dad bilmə analizatoru bizim köməyimizə gələcək. Əgər qoxusu varsa, bizə yardımcı i bilmə analizatoru olacaq və əzələ hissiyatı vasitəsilə biz həmin cismi hiss edəcək. Fikir verilsinsə, bizə naməlum olan cismi bu analizatorların hər biri təklifdə bizə kömək etməyə çalışacaq. Və təklifdə verdiyi informasiyalar həmin cisim haqqında müəyyən dərəcədə təsəvvür formalaşdıracaq. Ancaq həmin cisim haqqında tam təsəvvür yaranması üçün mütləq həmin analizatorlar birlikdə verdiyi məlumatların analiz olunması, sintez olunması lazımdır ki, həmin cisim haqqında bizdə ümumi təsəvvür yaransın. Bir sözlə bu analizatorlar hər biri öz profillərinə müvafiq olaraq məlumatlar versə belə, həmin məlumatlar bizə təqdim olunan naməlum cisim haqqında tam təsəvvür yaratma imkan vermir. Yalnız və yalnız həmin analizatorların verdiyi məlumatlar, bizdə yaratdığı duyğular ümumi olaraq birləşərsə, sintez olunarsa, biz həmin cisim haqqında ümumi təsəvvür yarada və onu dərk edə bilərik və ümumi nəticədə deyirik ki, biz həmin cismi qavramış oluruq. Nədir bizim qavrayışımızın özünə məxsus xüsusiyyətləri? Qavrayışın özünə məxsus xüsusiyyətlərini anlamaq üçün ilk növbədə gəlin yenə biz analizatorlarla qavrayışın oxşar və fərqini sizin araşdıraq. Məsələ burasındadır ki, əslində biz müəyyən bir cismi və ya xuddi müəyyən bir hadisəni anlamaq üçün ilk əvvəl məlumatı analizatorlarda alırıq. Və analizatorlar həmin cisim və hadisələrdən qıcıqlanaraq bizdə müvafiq duyğular yaradır. Lakin həmin duyğular hər biri müəyyən bir sahə üzrə cisim və ya hadisə haqqında müəyyən bir sahə üzrə bizə informasiya verir. Və bu verilən informasiyalar o cismi tamamilə dərk etməyə bizim üçün kifayət eləmir. Amma qavrayış zamanı cismin bütün əlamət və xassələri tamamilə dərk edilir və insan beynində inkiyas olunur. Demək, qavrayışla duyğunun ən böyük Bir-birindən fərqləndirən cəhəti ondadır ki, qavrayış zananı artıq cismin bütün əlamət və xüsusiyyətlərinin bütövlükdə insan beynində inkişaf olunur. Refleks nədir? Biz biologiyada refleksə çox sadə bir tərif veririk. Refleks orqanizmin qıcığa cavab verməsidir. Refleksin getdiyi yola deyilir refleks gövəsi və bioloji dildə həmin o refleks gövəsi 5 sədən ibarətdir. 1-ci qıcığı qəbul edən sahə, 2-ncisi həmin sahədən məlumatları beyinə çatdıran, mərkəzə qaçan sinirlər, 3-üncüsü həmin məlumatları analiz edən mərkəzi sinir sisteminin hər hansı bir sahəsi, 4-üncüsü həmin Ə, məlumatlar sintez olunandan sonra işçi orqana göndərilən məlumatlar hansı ki, onlar mərkəzdən qaçaq sinirlərlə göndərilir və nəhayət 5-ci işçi orqan. Sadə bir misal göstərədə, tutaq ki, bu əşya çox qaynar əşyadır. Mən əlimi toxunduran kimi qaynar olduğu kimi dərhal ərmi çəkirəm. Bu yəni mində bir hissəsini təşkil edir. Amma təsəvvür edin ki, bu zaman mənim əlimdəki reseptorlar qıcıqlanır, məlumat mərkəzə qaçan sinirlərlə baş beyinin böyük yarımkörələr qabığının müəyyən bir sahəsinə göndərilir. Orda məlumat analiz olunur və oradan isə mərkəzdən qaçan sinirlərlə işçi orqana, yəni delta şəklində əzələyə məlumat göndərilir və dərhal mən əlimi çəkirəm. Əslində məlumatlar uzun bir yol çəksə də, amma çox kiçik zaman kəsiyi alır. Gəlin psixologiyada baxaq, bu proses necə baş verir? Psixologiyada bu prosesi, yəni refleks gövdəsini əsasən 3 hissəyə ayrılır. 1-ci hissə o adlanır bizim analizatorlarımız. Bütün insanlarda 5 analizator var. 2-ci hissə həmin analizatorların göndərdiyi məlumatları analiz edən, ıı, müəyyənləşdirən, onun qərarlarını verən, dərk etməyə çalışan böyük yarımkürələr qabığının müvafiq sahəsi, yəni beyin şöbəsi, üçüncü hissə. Həmin beyin şöbəsi ilə analizatorlar arasında daima əlaqələri yaradan, mərkəzə qaçan və mərkəzdən qaçan sinirlər. Hansı ki, biz bunları afferent və efferent sinirlər adlandırırıq. Və bizdə beynimizə yaralanacaq qavrayışın xüsusiyyəti Aslıda həmin 3 hissenin sağlamlıq səviyyəsinin. Ola bilər ki, analizatorlarda nəsə problem yaransın. Yenə yəni, bizim qavrayışımız real alğımızca bir az sonrakı slaytlarda biz bar barədə danışacağıq. Ola bilər ki, mərkəzi sinir sistemində analizlər düzgün getməyə bilər. Və ya xudaki aradakı əlaqənə yaranan afferent və efferent sinirlərdə hansısa bir qırıqlıq yaranarsa, yenə də qavraşın real düzgün alması baş verməyəcək. Və bütün bu diləklərimizə biz qısaca ümumiləşdirsək ki, qavrayış nədir? Qavrayış bizi qıcıqlandıran və bilavasitə hiss üzülərimizə təsir göstərən bütün cisim və hadisələrin bütün əlamətlərinin əsaslərinin bütövlükdə insan beynində yaranmış inkişafıdır. Yəni fikir verilsə biz o zaman bir cismi və ya hadisəni qavramış oluruq ki, onun bütün əlamətləri və bütün xüsusiyyətləri bizim beynimizdə inkişaf ola bilər. Alimlər müəyyən ediblər ki, qavraşın iki növü var. Sadə qavraş və mürəkkəb qavraş. Əslində Analizatorların bizə verdiyi məlumatlar hər biri bizdə sadə qavrayış formalaşdırır. Görmə analizatoru görmə qavrayışını, eşidmə analizatoru eşidmə qavrayışını, dad bilmə, iy bilmə analizatorları da həmçinin müvafiq qavrayışlar formalaşdırır. O ki, qaldı, mürəkkəb anlayışlar. Mürəkkəb qavrayışda isə hər qavrayış formasının hər birində bütün analizatorlar iştirak edir. Yəni insanda mürəkkəb qavrayışın formalaşması üçün bütün ananızatla iştiraki bilavasitə vacibdir. Ancaq bu arada bu ananızatların hər hansı biri daha dominantlıq təşkil edə bilər. Mürəkkəb qavrayış üç növə ayrılır: məkan qavrayışı, zaman qavrayışı, hərəkət qavrayışı. Amma indi mən sizə qavrayışın bir növü haqqında dəyənməşəcəm, da hansı ki biz onu nə mürəkkəb qavrayışa, nə sə sadə qavrayışa aid edə bilmirik. Məsələ burasındadır ki, bu zaman qavranılacaq obyekt nə cisimdir, nə hər hansı bir hadisə deyil. O daima mütəhərrik olan, dəyişən olan, özünə məxsus psixiyaya malik bir insandır. Və ona görə də biz bu qavrayış formasını nə mürəkkəb qavrayışa, nə sadə qavrayışa aid etmirik. Biz bunu adlandırırıq qavrayışın xüsusi bir e, halı əbū dəyir insanın insanı qavraması və yaxud da ki psixoloji dildə desək sosial perspektiv fəaliyyət. Məsələ burasındadır ki insanın insanı qavraması çox mürəkkəb bir şeydir. Çünki mənalar gəlir ki bütün insanlar hətta özlərini belə tam qavraya bilmirlər və hər bir insanın həyatında olub ki onlar hansısa bir hadisəni edərkən, hansısa bir sözü söyləyərkən 100% bu fikri öz ürəklərindən keçirib bilər ki doğrudan amma bunu mən dedim və yaxud doğrudanmı bu hərəkəti mən etdim. Çünki insanın daxili aləmi, şuur, təhdil şuur və təhdil şul var. Şuur altındakı hissələyə nəzər yetirsək, insan yalnız şuur hissəsində özünün hislərini, emosiyalarını və fikirlərini cilovlayıb idarə eləyə bilir. Amma bəzən affekt hala keçəndə əvvəlki ondan da üstün şuur təbəqələrinə girərkən artıq insan özünə belə dərk etmədən, özünə belə hərəkətlərini qavıramadan müəyyən hadisələr addımlar ata bilər. Ona görə insanın başqa bir insanı belə qavraması çox mürəkkəb bir ə, məsələdir və ona görə biz onu qavrayışan xüsusi halı kimi qəbul edirik. Məhz insanın insanın qavraması buna perseptiv əməliyyat deyilir. Perseptiv əməliyyatın özü iki yerə ayrılır. Bir sırf perseptiv əməliyyat, bir də tanıma əməliyyatı. Məsələ burasındadır ki, perseptiv əməliyyat özü iki yerə ayrılır. Sırf perseptiv əməliyyat və bir də tanıma əməliyyatı. Sırf perseptiv əməliyyatı da iki hissəyə məlyuq biz. Aşkar etmə, fərqləndirmə, ə, tanımayın isə, eyniləşdirmə, tanıma. Bunu necə izah edək? Tutaq ki, bizim bir neçə dostumuz var. Hansə bir situasi bizim dostlarımızdan birində həssaslıq xüsiyyətini bizə tanıtır. Və biz müəyyən bir emosional mövzuda onun həssas olduğunu artıq aşkar edirik və dostlarımız arasında həmin insanı, həmin dostumuzu başlayırıq bu xüsiyyətinə görə fərqləndirməyə. Onunla davranışımızda, söhbətimizdə və daxil olduğumuz situasiyalarda artıq biz həmişə onun bu xüsusiyyətini, bu cəhətini gözləyirik və daima fərqləndiririk. Və artıq bizdə bu tip insanlarla, yəni bu qəbildə olan insanlarla ünsiyyət zamanı bacarıqlar formalaşır ki, və müəyyən müddətdən sonra bu bacarıqlar vərdiş halına keçir və ola bilər ki, biz növbəti tanışlarımızın içərisində elə bir xüsusiyyətə asanlıqla əvvəldən tanıdığımız dostluğumuzu da eyniləşdiririk və artıq onunla da Həmin situasialarda necə davranmaq lazım olduğunu biz bilirik. Yəni əvvəl qazanmış bacarıqlar vərdiyə çevrildikdən sonra digər insanlarla da bu cür idarə etmək daha rahat olur. Və inanın ki, insanın insana qavramasında ən əsas cəhət və ən əsas xüsusiyyət insanlarda empatiyasının olmasıdır. Nədir empatiyası? Empatiyası bir insanın yerinə qoyaraq özünü onun fikirləşdiyi kimi fikirləşməyə çalışmaq, onun düşündüyünü düşünməyə çalışmaq, onun bu vəziyyətdə niyəcə elə bir addım atdığını səbəblərini onun ə, baxış açısından baxmaq, artıq həmin insana daha rahat qavramağa, insana köməkli göstərir. İndi isə biz keçək mürəkkəb qavraşlara. Birincisi başlayırıq məkan qavraşında. Əslində biz məkanı deyil, məkan daxilində cisim və hadisələri qavrayırıq. Yəni hətta bir cisim və hadisə müəyyən məkanın daxilində deyilsə, biz onu qavraya bilmirik. Sadə bir misal, biz axşamlar göyə baxanda parlaq ulduzları görürük. Onlar bizə xırdə ulduzcuqlar kimi görsənsə, belə biz çox normallığla qavrayırıq ki, olan hər biri yer planeti qədər və hətta ondan da nəhəng bir ayrı-ayrıda planslardır. Yəni cismin hansı formada qavranılması, böyüklüyünün, kiçikliyinin qavranması. Təsəvvür edin ki, biz e, maşında gedirik, maşının pəncərəsindən yolun qırağında olan Ağaclar çox balaca görsən, amma biz buna belə biz həmin ağacların hansı ölçüyə ə, malik olduğunu əslında bilirik. Sadə bi, başa düşürük, qavrarıq ki, biz hansı raksdan baxırıq və baxdığımız raksdan həmin ağaclar və ya yol kənardakı digər maneələr nəcis balaca görsənir. Məkan qavraşlarının maraqlı bir ə, növü də illüziyadır. Əslında illüziyadır cisim və ya hadisələrin təhrif olunmuş formada qavranılmasıdır. Biz təhrif olunmuş formada qavrama növlərini bundan sonrakı slaytlarda daha ətraflı araşdıracağıq, amma illüziyanı bu isə də məkan qavranışı içində vurğulamağımızın məsələsi nədir? Təhrif olunmuş qavrama formaları çərçivəsində illüziya insana ən çox ə, bəlkə də paizist psixoloqdur, durum gətirə bilən hallardan biridir. Məsələn, ilirzənistlər müxtəlif şoular göstədirlər. İnsanlar ona baxaraq həzz alırlar. Amma bilirlər ki, onların qavradığı ə, hadisə, qavradığı cisim, proses əslində real deyil. Amma bununla belə ondan müəyyən qədər müsbət zövq və ya təəccüb alırlar. Və ya da insana özündən bir sadə misal gətirək. İnsan açıq rəngli don geyinir, eyninə açıq rəngli don onu bir qədər bəlkə olduğu kimi kök göstədir və ondan narahat olur. Gedirə indi tünd məsəlinc qar rəngində don geyinir və baxır, güzgüdən özünə əvvəlki müqayisədə nisbətən arıq görür. Əslində o, donunun dəyişməyə onun çəkisi qətir dəyişmir. O özü bunu çox sadə gözəl də anlayır. Sadəcə olar sanki o illüziyanı yaradaraq özünə pozitiv enerji alır və Asanlıqla da başa düşürük ki, ona baxan digər insanlar da bu illüziyanı görürlər. Onlar da onun çəksindən olduğu vəziyyətdən arıq gördüklərinə görə o artıq bundan həzz alır, zövq alır və bu yalançı illüziyanı yaradır. Demək, illüziya və ya hadisələrin təhrif olunmuş formada qavranılması deməkdir. Keçirəm mürəkkəb qavranışın digər bir forması zaman qavrayışıdır. Əslində biz zamanı deyil, zaman daxilində baş verən hadisələri qavrayırıq. Sadə bir misal gətirib, əgər müəyyən bir zaman kəsiyində proseslər çox sürətli, maraqlı, rəngarən gedirsə, biz həmin zamanın nə dərəcədə sürətli keçdiyinə başa düşürük. Biz elə yərgilərik zaman tələsir və yaxud ıı, bu cümlələri istifadə edirik, heç bilmədi vaxt necə keçdi. Əksinə, təsəvvür edirik ki, hadisələr hədsiz dərəcə can sıxıcı olur tarixtırıcı olur və biz həmin zamanın bitib tükənməz olduğunu hiss edirik və fikirləşirik bu zaman sanki dayanıb keçmir. Əslində zaman olduğu kimi addımlayır, olduğu kimi irəliləyir. Sadəcə onlar içərisində olan hadisələrin rəngarəngliyi və ya da can sıxıcı olması bizdə elə bir təsirat yaradır ki zaman ya dayanıb ya da sürətlə keçir. Təsəvvür elin ki sizə 45 dəqiqədən müəllim gəlir, yaxşı, bol enerji ilə, çox maraqlı dərs keçir və 45 dəqiqənin nə zaman bitdiyini siz heç başa da düşmürsüz. Amma elə vaxt da ola bilər ki, müəllimin psixoloji durumu, sağlamlığı yerində deyil, dərs həddsiz dərəcədə darıxdırıcı, sıxıcıdır, müəllim düzgün motivasiya qura bilmir və nəticədə e, sizə də və müəllimə də həmin 45 dəqiqəlik dərs uzun bir müddət kimi gəlir. Və sonuncu bizim ə əl mürakkəb qavrayış formalarımızdan biri də hərəkət qavrayışıdır ki, bu hərəkətin sürətini, istiqamətini müəyyən edir. Hərəkət qavrayışı insana çox vacibdir. Təsəvvür eləyin ki, ə, siz bir dəfə maşınların sürətini artıq qavramısınızsa, yolu keçərkən artıq ə, qarşıdan gələn maşının sürətini özünüz hesablayaraq öz sürətinizdə ona görə nizamlayırsınız. Hərəkət qavrayışı xüsusilə heyvanlar aləmində, heyvanlarda daha yaxşı inkişaf eləmiş olduğu üçün, çünki onlar hərəkət qavrayışını qidalanmaq və ya düşməndən qorunmaq üçün istifadə edirlər. Qavrayışın xüsusiyyətləri. Qavrayışın bir neçə xüsusiyyəti var ki, əslində biz mürəkkəb qavrayış növləri haqqında danışanda istəyisiniz onlara toxundu, amma yenə yəni də xırda-xırda qeyd edək ki, əpər özsuya strukturlu mənalığı, predmetliyi, seçiciliyi, tamlığı və sabitliyi. Apersepsiya nədir? İnsan hər hansı bir cismi və yaxud hadisəni qavrayarkən öz hisslərini də ora daxil edir. Məsələn burasındaz ki, cismin və yaxud hadisənin qavramaq insanın ona olan münasibətinin çox aslıdır. Əgər qavranılan cisim və ya hadisə. İnsanın meyl və maraqları içərisində daxildirsə, insanın onu qavraması daha sürətli gedir və daha effektiv olur. Strukturuluğuna gəldikdə isə biz hər hansı bir cismi və ya hadisəni ümumi strukturu ilə birlikdə qavrayırıq. Ki hərfləri bir dəfə qavramışsa, bu bizə kifayət edir ki, həmin sözü rahatlıqla dərk edək. Tutarki biz elə bir insana ə, ünsiyyətdə ola bilərik ki, onun aksentindəmi və yox ləhcəsindəmi və o sözü deyərk hansısa bir hərfi ortda deməyə bilər. Amma biz yenə də həmin ə, sözü tam bütün hərfləri ilə birlikdə qavramış oluruq. Qavrayışın ə, seçiciliyinə gəldikdə, yenə də burada həmin ə, cismin və ya hadisənin qavranılmasında insanın maraq və meyli mühüm rol oynayır. Əgər İnsan hansısa bir yeni bir ortama, yeni bir hadisənin cərinə girirsə, ilk əvvəl onun fikrini, onun maraq və meylində olan hadisələr və yaxud da qavranılan cismin cəhətləri cəzb edir. Qavranışın mənalılığı gəldikdə isə daima keçmişdə qavranılmış materialların burada köməyinə ehtiyac olur. Həmişə bizim keçmişdə qavradığımız materiallar Bugünkü yeni qavranılan materialların daha möhkəm olmasına bizə köməkli göstərir. Qavranışın sabitliyi isə qavranışın ox xüsiyyətinə deyilir ki, biz ə, hər hansı cismi bir dəfə qavrayırıqsa, ondan sonra hansı ortamda olmağımızdan aslı olmayaraq cisim və hadisələri sabit olduğu kimi qavramış oluruq. Təsəvvür elin ki, biz ağacı bir dəfə qavramışıqsa, ilk dəfə getdiyimiz evin ölçülərini qavramışıqsa, biz maşınla ondan nə qədər uzaqlaşsaq da, həmin ağaç və ya ev və ya hər hansı bir obyekt nə qədər uzaqlıqda qalsa belə, biz real olaraq onların ölçülərini təsəvvür edə bilərik. Bu bizim yeni ortamda başqa cür qavranmamıza səbəb olmur. Tutaq ki, bizim ağ köynəyimiz varsa, işıq sönsə belə biz onun ağ rəngdə olduğunu rahatlıqla qavraya bilirik. Və gəlirik qavranışın pridmetliyi. Qavranışın pridmetliyi dedikdə, biz əyal cisimləri qavramışamsa, bu cisimlər xarici görünüşlər necə oxşar və eyni liq təşkil etsə belə, həmin cisimlərlə davranmaq qaydasında biz əvvəl qavradığımız materiallardan 100% istifadə edəcəyik. Məsəl üçün ta ki kərpiç və yaxta şəkildə göstəldildiyi kimi partlayıcı blok tamamilə bir-birinə oxşasa belə biz kərpiçlə davrandığımız kimi partlayıcı bloqun davranmayacaq. Çünki biz onların ə, hər birinin özlərinin xüsusiyyətlərini bir dəfə qavramışıq və məlumatlıyıq. Mən bu arada e, sizə qavranış pozuntuluqları haqqında danışmaq istərdim. Qavranış pozuntuluqlarına gəldikdə bu üç səbəbdən baş verir. Əvvəlki slaytlarda biz sizə e, analizatorların e, mərkəzi sinir sisteminin və onlar arasında əlaqə yaradan afferent və efferent sinirlər sinirlərinin sinirlərin fəaliyyəti haqqında danışdıq. Və əgər olan arasında proses düzgün qurulursa, insan reallığı olduğu kimi düzgün qavraya bilir. Yəni, analizatorların quruluşunda hansı bir bioloji problem yoxdursa, afferent və efferent sinirlərdə məlumatların çatdırılması problemsiz gedirsə və eyni zamanda mərkəzi sinir sistemində böyük yarımkörələr qabığında bu fikirlərin analizi düzgün formalaşdırırsa, artıq material olduğu və düzgün qavranılır. İndi təsəvvür eləyin ki, bizim beş analizatorumuz hər biri məlumatı fərqli-fərqli yerə göndərir. Məsələn, görmə analizatoru bizə böyük yarımkürələr qabının ən sap ayına göndərir məlumatı. Eşitmə analizatoru eşitmə baylarına, e, i bilmə, qoxu, dad bilmə analizatorları isə öz impulslarını göndərir böyük yarımkürələr qabığının təpə bayına. Fikir verilsə, bir cisim və ya hadisəni qavrayarkən bizə məlumatlar müxtəlif analizatorlarda, müxtəlif şöbələrə göndərilir. Amma o gələn məlumatlar analiz və sintez olunaraq mərkəzi sintez sistemində Ümumi bir məlumat kimi yığılır və cisim və hadisə haqqında tam təsəvvür, yəni məlumat formalaşdırılır. Burada təkcə periferiyada olan əlaqələr və yaxud ə, analizatorun düzgün sağlamlıq yanaşı, eyni zamanda mərkəzi sinir sisteminin şöbələr arasında əlaqələrin düzgün qurulması və məlumatların düzgün ötürülməsi böyük rol oynayır. Bu sadalduğumuz faktorların hər hansı birində ə, ləngimə tormozlanma və yaxud da məlumatların ötürülməsində qırıqlar yaranarsa, artıq bizim ıı, qavrayışımız reallıqdan uzaqlaşır və böyük pozuntuluqların yaranmasına səbəb olur. Demək, buradan belə bir nəticə çıxarırıq ki, bizdə qavraşın pozulmasının səbəb əsas 2 amil ola bilər. 1. sadaldığım bütün orqanların quruluşunda olan biologik faktor, ikinci isə psixoloji faktor. İstər biologik faktor, istər psixoloji faktor insan e, psikasında qavrayış pozuntuluğun 3 formasını yaradır. Bu hansıdır? 1-ci mikroskopiya, 2-ci makroskopiya, 3-cü dismegalaskopiya. Bu nə deməkdir? Mikroskopiya dedikdə bizim e, qıcıqlandığımız real cisim və hadisələrin ölçülərinin olduğundan qat-qat aşağı qavranılması deməkdir. Makroskopiya dedikdə isə eksinə ölçülən real ölçülərdən qat-qat böyüklü ölçülərlə də qavranmasıdır. Dismeqalaskopiya isə cisimlərin olduğu kimi yox, tamamilə bir fərqi formada qavranılmasıdır. Məsələn, dismeqloskopiya olan insanlarda təsəvvür edin ki, üçbucağı çevrə kimi və ya dördbucaqı üçbucaqlı kimi qavramaq kimi xüsusiyyətlər var ki, o da onların real həyatda adekvat davranış formalarını yaranmasına və ətrafını düzgün qavramasını çox böyük maneçə ilə törədir. Və e Təhrif olunmuş formada qavrama haqqında biz illüziyalarda danışdıq. Onların bir başqa forması var. Ə, buna qlüsinasiyalar deyilir. Qlüsinasiyalar o zaman yaranır ki, biz real olmayan qıcıqlardan qavrayışa sahib oluruq. Aqnoziyanla xüsusi iki növü haqqında da danışmaq istərdim. Bu ə, disleksiya və bir də dikalkulyadır. Disleksiya ə, mülk olan insanlar, bunlar yazı bacarıqlarını düzgün qavraya bilmirlər. Dikalkuliya məruz qalan insanlar isə, bunlar isə əksinə, sadə hesab bacarıqlarını qavraya bilmirlər. Amma bu əvvəlki danışdığımız formalardan fərqli olaraq, burada xüsusi qeyd etmək lazımdır ki, nə disleksiya, nə dikalkuliya, bunlar intellekt pozuntusu deyil. Məsələn, bütün uşaqların sevimlisi oğl Disney-ni sağ gətirə bilərik. Yəqin ki, bütün kino xadimlərinin çox bənzəmək istəyə dedektivləri Steven Spielberg-ün misal gətirə bilərik. Məşhur aktyorlardan Sylvester Stallone-nu, Tom Cruise-u misal gətirə bilərik ki, onlar dedektiv olublar. Hətta dünyanın ən məşhur detektiv yazçılarından hesab edilən Agatha Christie də dedektiv olub. Və mühazirəmizin sonunda mən ənənəvi olaraq bizim testlərimizdən istifadə etməyəcəm və bax mən hörmətli operatorlarımızdan xahiş edəcəm ki, burdakı şəkilləri daha aydın sizə göstəsinlər və sizə bir sualım olacaq. Yəqin ki, sonradan siz mənim əlaqə saxlayarkən mənim suallarımın cavabını mənə cavablandıracaqsınız. Baxın, bu şəkilləri diqqətlə baxın siz. Burada qavrayışın müxtəlif növləri haqqında şəkillər verilib və çox istərdim ki, siz həmin qavrayış növlərini müəyyənləşdirərsiz və mənə məlumatlarını verərsiz ki, mən həmin qavrayışı düzgün müəyyənləşdirdiyimizi təyin edə bilim. Bütün bu dediklərimizi biz ümumiləşdirəndə belə bir nəticəyə gəlirik ki, insanın real aləmini düzgün anlaması düzgün qiymətləndirməsi və müvafiq adekvat davranış formalarını sərgiləməsi üçün mütləq onlarda düzgün qavrayışın yaranması zəruri bir şərtdir. Və ona görə bizə həm orqanizmimizin biologiyası, həm də psixoloji sağlamlığının olması vacibdir. Və buna görə hər birinizə psixoloji olaraq sağlam olmağınıza arzulamaq ümidilə deyirəm Allah hamınızda olasınız. Növbəti mühazirələrdə görüşənədək. Video muzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiz. Bəyəndiyiniz videolarınıza şərhlərinizi yazın. Qafqaz TV, gör, gəz, tanı.